Baxı, səhərin bu çağında oyanıb məktəbə getməyə hazırlaşan şagirdlər və bizi izləyən onların valideynlərinə maraqlı bir xəbərimiz var. Bakı şəhərində Oyuncağını Bağışla adlı maraqlı bir aksiya keçirilir və bu aksiya e, Məktəbinin Dostu layihəsinin tərkibində olan 226 nömrəli məktəbdə başlayıb və 1-11-ci 11 siniflər qohusluq bu aksiyaya Çox əla bir təşəbbüsdir mən deyərdim. Çox əla bir təşəbbüsdür və həmin uşaqlar kimin evində köhnə bir taxtiya, oyuncağı varsa, kukla fərq etməz, uşaq oyuncağı hamsi gətirirlər və ona bükülür yeni il ərəfəsində heç tanımadıqları dostlarına, digər şagirdlərə hədiyyə olunacaq. Bu da bir çox regionlarımızda yaşayan, təhsil alan şagirdlərə yollanılır. Və artıq maraq çoxdur. Çoxlu oyuncaq da toplanılıb. Gəlin baxaq görək nə dərəcədə bu proses indi gedir və uşaqların marağı nə qədər böyükdür bunu. oyuncağını bağışla. Məktəblərin dostu və icma əsaslı məktəbə qədər təhsil layihələrinin təşkilatçılığı ilə başlayan sosial aksiya məhz belə adlanır. Adından və toplanan oyuncaqlardan da görünür ki, təşəbbüs məktəblər tərəfindən maraqla qarşılanıb. Usgar çantacı uşaqlara göndərmək istəyirəm. Onların oyuncaqları olmayan uşaqlara göndərmək istəyirəm ki, onlar da sevinsinlər. İstəyirəm ki, onlar da bu oyuncaqları işgətsinlər və ehtiyacı olan uşaqlara hədiyyə etsinlər. Oyuncaqlar uşaqları sevindirir. Ona görə də mən bu oyuncaqları onlara hədiyyə etmək istəyirəm. Bu oyuncaq mənim ən sevdiyim oyuncağımdır. Mən maşın oyuncaq gətmişəm. Mənim evdə çoxlu maşın oyuncaqlarım var. Ən sevdiyim oyuncağım da bu maşındır. Ona görə də bunu Uçdar kəndindəki oyuncaqları olmayan uşaqlara vermək istəyirəm. Uşaqlar özləri ilə gətirdikləri oyuncaqları məktəblərin dorsuna təqdim edirlər. Oyuncaqlar xüsusi ayrılan otaqda qutulara yığılır. Burada daha çox yumşaq oyuncaqlar toplanıb. İbtidai siniflərlə yanaşı böyük siniflərin şagirdləri də aksiyada fəal iştirak edirlər məktəbimin dostlar hansına əsasən 226 mütəssis müəssisəsində həyata keçirilib və bu məlumat belə deyək 226 müəssisədə 1-ci sinifdən tutmuş 11-ci sinifə qədər bütün şagirdlər arasında məlumatlandırılıb. Bu layihə belə deyək noyabrın sonuna qədər oyuncaqlar artıq yığılacaq və yeni il ərəfəsində biz şagirdləri digər məktəbləri sevindirmək üçün o ərəfədə aparb onlara təqdim eləyəcək. Aksiya əsasən məktəblilərin könüllü şəkildə təqdim etdikləri oyuncaqlar ölkənin müxtəlif regionlarında yaşayan və təhsil alan uşaqlara göndəriləcək. Məqsəd məktəblilər arasında sosial məsuliyyətin, paylaşma hissinin formalaşdırılmasıdır. Uşaqlar hətta öz hazırladıkları oyuncaqları da heç görmədikləri və tanımadıkları dostlarına hədiyyə edirlər. Oyuncağını bağışla layihəsi çərçivəsində məktəblərin dostlarına, hətta belə xüsusi bağlamalarda da hədiyyələr, oyuncaqlar gətirlər. Bəli, bu bağlamaların da içərisində oyuncaqlar var və hətta bəzi bağlamalarda məktəblilər məktublar da yazıb göndərirlər. Layihə yeni başlasa da artıq 20 minindən çox oyuncaq toplanıb. Hələ ki, vaxt var. Sən də oyuncağını bağışla. Cinarə Vaqif Qurban Hüseynov diləsər.